Bakı Mühendisliği Universitetində 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl Bayramı münasibətilə tədbir keçirilib. Tədbirdə çıxış edən universitetin rektoru Yaqub Priyev Dünya Azərbaycanlılarını birliyə səsləyən Həmrəylik Gününün əsasının ümumilli lider Heydər Əliyev tərəfindən qoyulduğunu xatırladı. Azərbaycançılıq ideologiyasına söykənən bu tarixin təsis olunmasının dünyanın müxtəlif səmtlərində məskunlaşan soydaşlarımızın doğma torpaqla, Azərbaycanla əlaqələrinin daha da gücləndirilməsinə, kökləri qədim əsrlərə dayanan milli mənəvi dəyər və ənənələrimizin qorunaraq gələcək nəsillərə ötürülməsinə xidmət etdiyini bildirib. Rektor Həmrəylik gününün və Yeni İl bayramlarının prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan şanlı zəfərin sayəsində ildən ilə daha möhtəşəm və böyük ruh yüksəkliyi ilə qeyd edildiyini diqqətə çatdırıb. Prezident İlham Əliyevin yürütdüyü siyasət, strategiya nəticəsində 2023-cü ilin ölkəmiz üçün uğurlarla zəngin olduğunu, yeni tarixi nailiyyətlərə imza atıldığını söyləyən Yaqub Priyev bu sırada Azərbaycanın suverenliyinin tam bərpa olunmasını, Qarabağa böyük qayıdışın sürətlənməsini bütövlükdə bütün sahələrdə dinamik inkişafını qeydə alınmasını vurğulayıb. Qarşıdan gələn 2024-cü ildə Azərbaycanın sürətli inkişaf yolunda daha da irəliləyəcəyinə sonsuz inamını dilə gətirən rektor, çıxışında gələn il fevralın 7-sində keçiriləcək prezident seçkilərinin ciddi siyasi hadisə kimi tarixə düşəcəyini, suverenliyi tam bərpa edən Azərbaycanda ilk dəfə olaraq bütün ərazilərdə seçki məntəqələrinin fəaliyyət göstərəcəyinə diqqət çəkib. Yaqub Priyev hər bir azərbaycanlının son 20 ildə Azərbaycanın böyük inkişaf, tarixi qələbələr yaşadan ölkə rəhbərinin yanında olacağının heç kimdə şübhə doğurmadığını deyib və hamını seçkilərdə aktivlik nümayiş etdirməyə çağırıb. Rektor Cənab İlham Əliyevin müdrik siyasətinin bundan sonra da 10 illiklər ərzində güclü Azərbaycan dövlətinin qurulmasına böyük töhfələr verəcəyini vurğulayıb. Ötən il ölkənin təhsil sistemində də müsbət yadda qalan hadisələrin baş verdiyini, işğaldan azad olunmuş ərazilərdə yeni məktəblərin istifadəyə verildiyini, Xankəndi şəhərində Qarabağ Universitetinin yaradıldığını qeyd edən rektor, Bakı Mühəndisliyi Universiteti üçün də uğurlu keçən ilin sonunda universitetin fəaliyyətinin Elm və Təhsil Nazirliyi tərəfindən yüksək qiymətləndirilərək təşəkkürnamə ilə təltif olunduğunu deyib. Çıxışının sonunda Bakı Mühəndisliyi Universitetinin kollektivini, tələbələri təbrik edən rektor onları ən səmimi xoş arzu və diləklərini çatdırıb. Sonra bayram tədbiri bədii hissə ilə davam edib. Universitetin bədii yaradıcılıq bölməsinin təşkilatçılığı ilə tələbələrin ifasında mahnılar səsləndirilib, müxtəlif səhnəciklər və rəqslər nümayiş olunub. We'll be right back.